Adım Ramizdir. Sizin məhəllənizi almaq istəyirəm. Ama uşaqlar mənə deyib ki, narazımız var. Bura bizim atamana yurdumuzdur. İndi deyirsən atıb gedək bura, ne? Bu cəmaatın dili ilə ürəyi həm söhbətdir. Əkbər kişi, ayağından səni gözləyir. Saxlayın, saxlayın, elə burada saxlayın. Çox sağ olun. Yusuf, bir də belə şey eləmə. Bilmirəm yolu necə gəlmişəm, bütün əlim ayağım əsdi. Çanta. Bu çanta? Pul tapılacaq, yəni, narahat olma. Sənin də bu dəqiq iş lazımdır. O işi də mən sənə tapmışam. Bizim müdürün qızına ingilisində dərs deyəcəksən. Sabah gəl şirkətə görüşdürüm sizi. Mən çatdırım. Xanım, bağışlayın. Üzr istəyirəm. Xanım, mən sizə pulu verə bilərəm ki, təzə paltar alasınız. Başa düşmədim, mən dilənçiyəm bəyə. Demirəm dilənçisi, amma deyirsiz, ax, iş görüşməm var. Deyirəm, adamda həya yaxşı şeydir. Heç utanmırsınız da. Mən tez gələcəkdimi, axmağım biri. Ax paltarımın üstündə kofeyn dağıtdı. Mən ingilis dili müəlliməsiyəm, Nərgiz. Hə, nə yaxşı, xoş gəlmişsiniz. Buyurun, buyurun içəri. Salam, gözəl qız. Salam. Məleyhanı. İngilis dili öyrənir. Görək, sən özün necə dərs deyəcəksin? Ata! Uf, can. Yaxşı, amma indi əllərimizi yox, yeməyimizi yox, mən də... Mən də gəlirəm. Məllimə, biz gedək sözləri əzbəriyək. Sabah gələcəksiniz. Gələcəm, Mələyhə. Onda mən getdim. Bilsəydim, sizin evlisə gəlməzdim. İndi bildiniz. Necə olacaq? Qızınıza başqa müəllimə tapın. Amma o sizi gözləyəcək. Başqa müəllimə ona daha yaxşı dərs keçər. Bəs ona mən nə deyim? Deyim ki, müəlliməsi qorxub qaçdı. Heç kim qorxmadı. Mən sizin evinizdə dərs demək istəmirəm.
Mən kızıma əqiqətlər deyəcəm. Deyəcəm ki, çox istədiyim əlləməsi yalan danışdı. Onu tək qoyub qaçdı. Mən sizin kimi adamın evində işləmək istəmirəm. Gedə bilərsiniz. Mələk isti yalancı müəllimə kimi xatırlayacaq. Siz onun yaddaşında bu cür qalacaqsınız. Necə istəyirsiniz, elə də fikirlər. Gedə bilərsiniz. Mələk sizi həmişə yalancı müəllimə kimi xatırlayacaq. Siz onun yaddaşında bu cür qalacaqsınız. Necə istəyirsiniz, elə də fikirlər. Elə bil, biraz sərt danışdınız. Heyif. Mələyin hələ belə məlməsi olmamışdı. Kısmet değilmiş. Cəfər müəllim. Cəfər müəllim. Mələyin mə... Mələyə heç vaxt müəlliməsini nə qorxaq, nə də yalancı kimi tanımayacaq. Bir dəqiqə. Başa düşmədi mi? Bir düzəməli başa sal da bunu. Üstünü kofi dağıdan adam, dalaşdığın adam. Evinə getdin, Cəfər müəllim çıxdı da, hə? Hə də, Sevda. Üstümə kofi dağıdan adam, dalaşdığım adam sənin Cəfər müəllimindir. İndi başa düşdün? Mən özüm heç başa düşmədim, mən necə razılaşdım.
İnanırsan elə getdim, nə bilim. Amma kızını görsən, düzü biraz erken büyüdüblər. Amma çox ağıllı kızdı. Elə mən də ona görə razılaşdım. Yəni təkcə uşağa görə razılaşdın da, hə? Hədə başqa nəyə görə razılaşacağım ki? Cəfər müəllim mənə ingilis dili müəlliməsi istəyir. Mən də sənə deyirəm. Sən də razılaşırsan. Sonra kofisə dağılır üstünə, qırğın düşür. Evinə gedirsən, Cəfər müəllim çıxır. Belə təsadüf olar. Amma necə deyirdin? Həyatda təsadüf yoxdur. Mən başa düşmürəm. Sən nə demək istəyirsən? Nə deyirəm ki? Uşaq sənə esnişib, sən də uşağa esnişmirsən. Daha nə olmalıdır ki? İşi də qəbul eləmişsən. Bəlkə elə Allah çıxarıb qabağına. Sevda, sən nə olub bugün? Ay qız, mən də onu deyirəm də. Sən Cəfər müəllimin köpük tərəfini gördün. Amma bilirsən necə ürəyi var. Gör, mən neçə ildə onun yanında işləyirəm. Düzdür, qadınlara qarşı qəddardır. Qəddar deyəndə yəni soyuqdur. Amma insan da nə bilmək olar, başına nə gəlib, nə yaşayıb. Bilirsən nə qədər kasıb uşaqları əl tutur? Biz hər ay xeyriyəyə pul ayırırıq şirkətdən. Bütün sənədlər mənim əlimdən gəlib keçir deyə bilirəm. Sərt adam olanda nə olar? Güya sən çox yumuşaqsan. Vallahi mən Sevda, bəsdir. Geç otur, başqa söhbət elə. Buyurun. Cəfər müəllim, Mələklə siz də danışsaydınız yaxşı olardı. Yemək yedirdə bilmirəm ona. İştahası var. Amma süfrədə oturmağa hövsələsi çatmır. Yenə sağ olsun Nərgiz müəllimə. O burada olanda ingilis dilini öyrədə-öyrədə yeməyini yedirdi. Deməli, onun da müəlliməsinə görə iştahası yaranır. Əvvəllər dərs oxumasın deyə gündə 5 dəfə yanma qaçırdı ki, acımışam, yemək ver. Sözün düzü, heç indi də inanmıram ki, dərsə marağı olsun. Nərgiz müəllimənin həvəsinə dərs öyrənir. Elə bağlanıb ona ki, çox mehribanlaşıblar, lap anabala kimidirlər. Maşallama. Gözəniz xeyrə qalsın. Xeyrə qarşı. De görüm, pulda nə xəbər var? Tapıldı? Yox. Zəng eləmişdim bugün. Hələ axtarırlar. Amma ümidimi tamam üzmüşüm burada. Hər şey yaxşı olacaq. Mən də 5 günə maaş alıram. Ay Sevda, mənim o pulla yaram sağalmır ki. Ev əlimdən çıxsa bilmirəm neyəcəm. Bəs ananla danışmadın? Danışdım. Deməyəcəkdim ona. Telefonda hiss elədi, məcbur qalıb dedim. Narsan yazdığı arvad elə mənim fikrimi çəkir. Bizə keçən dəfə onları yuxuda görmüşdüm.
Gördüm ki anam bize süfre açıp ben de ona kömek edeyim. Atam da benim en sevdiğim şokolatlardan alıp. Narahat olma Nara. Her şey düzelecek. Pul da tapılacak. Bes Yusuf Hanım yatıp. Bir otakta ders edeyim. Dedim biraz oynadım. Başı açılsın. Mine bak. Her şey düzeleceğim. Yaxşı. Deyir ki, aldığı evləri söksün, su xəttini zədələsin, işığı zədələsin, qaz xəttini zədələsin. Biz də canımızı dişimizə tutub deyək ki, satmağa razıyıq. Yaxşı, bəs sən nə məsləhət görürsən? Gərək çay daşsın ki, biz də bilək ki, bəndə hardan dikirik. Sən necə məsləhət görürsən, elə də eləyərik bəlkə. Yaxşı, qazimiz nə vəziyyətdədir? Hospitaldan çıxıb. Elə bura gələndə atası ilə rastlaşdıq. Şükür Allah. Onda gedib dəymək lazımdır. Biz elə istəyirik. Buradan çıxanda gedək ora. Lap yaxşı. Elə bir yerdə gedərik. Oğul, hazırlaş gedirik. Oldu ata. İçin, için çaylarınızı. Çay istəmirlər də. Yox, hospitaldakı qazı gəlib, ona da yeməyə gedirik. Sonra sənə işim olacaq. Nə iş? Bir yer var, ora aparacaqsan məni. Hara gelirsiniz? Salamatçılıqdır. Salamatlıqdır. Narahat olma. Bir yer var deyib qayıdacaq. Oğul, harada qaldın? Gəldim ata, gəldim. Şeir əzbərə deyin, Yusuf. Ana, narahat olma. Tənəfüsdən də təkrarlayacağım. Aferin sənə. Amma bilmirəm şeiri bizə niyə öyrənirlər, nə xeyri var axı. Böyüyəndə bilərsin. Böyümüşəm də. Böyük oğlan olsun. Nə istəyirsiniz yenə? Biraz siz də böyüklüyü göstərin, səbr eləyin. Dedim, verəcəm də pul olsun. Qulaq asmayın. Səni çox çapardı ya. Biz sənə hər dəfə hörmət elədiyicə sənin dilin uzanır. Sənin o dilini... Yaxşı, uşağı qorxutma. Mən heç kimdən qorxmuram. Nə istəyirsiniz bizdən? Maşallah. Avla, sən sakit dur. Görsən, böyüklər danışır. O ki, qaldı sənə. Vaxtın azalır. Nə fikirləşirsən? Nə fikirləşəcəm? Mən o qədər pul tapıb sizə verə bilməyəcəm. Sən bunların nazından çox olursan, ha? Mən bunların dilini yaxşı bilirəm. Mən bilirəm, bunlardan necə pul almaq olur. Narahat olma, hələ vaxtına var. Vaxt çatanı da verəcək. Çəkilin yolumdan, mən sizə pul verməyəcəm. Verə bilməyəcəksən, götür zirzi bilir, bir də rədd ol evdən. Ağzını danışın, bilay, heyvan. Canavar. Heç kim mənim evimə əlimə ala bilməz, başa düşdünüz. Heç kim. Biz alaq, sən də bax. Və bu da sənə son xəbərdarlıq.
Ha, harada kaldınız? Ha, tezgahın işe başlayın görevi. Cemal bir sevireyi bulandıracak. Canları çıkardı, satardılar. Ve onlarınki sömürüyü. Kim evi satıp onlarınki sökürüyü. Ben ne diyeyim burada? İşi yarıda bilirsiniz ki. Melim, biz özümüz hallelerdi. Siz nahak yere gelmişsiniz. Ha, halleleyen indiğine kimi hallelemişti? Gede güdeni tökün süsleme. Kısım boyu döşerler. Özüm halleleyeceğim indi. Düzelir sıramız Melim. Adam işinin başında özü durar. Sen oradan çıktın. Biz de öz işimizle meşguluk. Ne acaba sizden? Seher tezden durmuşsunuz, gelmişsiniz. Ya biz de öz işimizle meşguluk. Şerkin ama. Şerkin? Odaya gelir. Sabahınız hayır. Anar Ramiz benim tez eşimizdi. Hiç de arkama. Yakın vaxtlarda her iki yüz kapımda işe gelin nöbüye duracaksınız. Ya bu niye götürmür akı? Kim? Ya traktarist de. Gel yık görün. Bir de yık. Baş. Ne olup kızım, bir tersen. Ne olup? Yakışırsan. Yakışıyorum tezliğim biraz düşüp. Gel, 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 gel. Gel, geç içeri, indi sana su veririm. Geç, geç. Özünü yorma Ramiz. Traktörlerin yerse diyecek ki biz bırak teknikanı bırakmırız. Problemli yerde bir ev sökülür, bir ev sökülmür. Cemaat problem çıkarar. Ne desen çıkar. Melim. Deri gelebilmeli ki problemli yerdi. Xoş duyursunuz. Hə, xoş duyuram. Bəs nə yemirsiniz? Ac deyiləm. Yenidə biraz da acacaqsınız. Bax, sən bax altı söz var idi. Onu əzbər demədin, deyil mi? Həm də iştahım küsdü. Küsməsini əzbəriyərəm. Yaxşı, onda ye, gedək əzbəriyək. Müəllimə, biraz da suyla oynayam, sonra əzbəriyərəm. Hə, əzizim? Ben de bayağıdan bakıram suya. Hele o da ezberlemeyi istemir. Gidin oynayın sonra ezberleyelim. Çok sağ ol Melina. Sen sağ ol. Siz çok hövselelisiniz. Ne diyeyim? İşim onu talep ediyor. Ben de hövseleliyim. Ama birce bu dolmanı bükmeye sabrım çatmır.
Bilirsiniz, Cəfər müəllim xoş deyir ki, dolma xırda-xırda olsun. Yorulmayasınız. Deyirəm nə qədər yadımdadır, o karnizi bərkinim. İndi yox. Qoy dolmanı büküm sonra. Bunun səsinə elə acığım gəlir ki, elə bil ki, şurubu beynimə bağlayırlar. Mən getməliyəm, Cəfər müəllim iş tapşır. Çox çəkə. Bilmirəm ki. Eyb yox. Olmazsa bu eləyərsən. Siz narahat olmayın, verin, mən sizə kömək eləyəcəm. Yox, sizə əziyyət olar. Verin, narahat olmayın, verin. Əziyyət deyil. Yaxşı, onda mən gedim. Siz işi bitirəndən sonra mənə xəbər eləyərsiniz. Yaxşı? Yaxşı. Mən getdim. Əlcək. Ay, bu saat. İşim böyüyen kimi yok, yok. Kuduldun. Gel telefon. Kuduldun, abim benim. Hamiz Mert. Sizi bile düşmeyden korktum da. Kırma oğlum. Gel telefon, abim benim. Bir de beni kelek edemem. Onlar beni edemem. Bir de tırnak tırnağımı alacaklar. Bu kuduran da senden de pis kuduran. Şirin xala, xoş gördük. Xoş gəlmişsən, ay bala. Mələk hanı? Otağındadır. Yemək yeyir? Günorta yeyib, axşam da sizin həvəsinizə oturub yiyər inşallah. Yaxşı, mən sənətlərə götürüm, gəlirəm. Yaxşı. Şirin xala, nə pişirmişsən yeməyə? Yarpaq dolması. Bəh. Hələ bişməyib, bişər sonra yiyərsən. Şirin xalamdan yaxdı da, yaxdı da Şirin xalamdan da. Ay, səni qarın qulu. Harada qalıb Cəfər? İndi gələr. Mələk, bu nədir? Apple. Aferin, bəs bu? Yadına sal, bayağı deyirdin axı. Məlimə, mən ingilis dilini bilsəm, ingilisləri başa düşəcəyəm. Hə. Sən ingilis dilini bilsən, dünyanın yarısından çoxunu başa düşəcəksin. Çünki ingilis dili beynəlxalq dildir. Onda hamı mənə sevəcək? Yox. Təəssüf ki, bunun üçün ingilis dili kifayət eləmir. Niyə? Çünki hər insanın öz dili var. Hər adamın öz dili var ki. Hə. Məsəl üçün, adam var. İstəyir ki, hamı ondan danırsın. Adam da var, istəmir. Adam var, hamı onu çox istəsin deyə bəhanə axtarır. Adam da var ki, hamı ondan küsün deyə bəhanə axtarır və hamıdan küsür. Hamıdan? Bütün adamlardan? Yox. Əslində, bir adamdan küsür. Amma o bir adama görə hamı ilə küsülü kimi davranır. Nəysə, bu nə idi? Orange. Aferin sənə, ağıllı bala. Gəkəcək bunu. Bəs bu? Banana. Düzdür. Ay, Şirin xala, zəhmət çəkmə, gedir indi. Komandir gəlir. Heç bir zəhməti yoxdur. O gələnə kimi bir stəkan çay iç. Mürəbbənin də dadına bax, özüm pişirmişəm. Sən pişirmişsənsə, mütləq mənə dadına baxacaq. Ay, Şirin xala, bu sumka kimindir? Ah, müəllimənindir. Yadından çıxıb. İndi gələr, verərəm. Mələklə bir dil tapıblar ki, bir dil tapıblar ki, gəl görəsən. Çox mehribandılar. Maşallah.
Qazın üstünə xörək qoymuşam, yanar. Gedim, baxım, gəlirəm. Pirin xala, salam. Salam. Aa, qızım, gəl sən də bir istəkən çay iç. Yo, çox sağ olun, mən gedim. Çantan yadına çıxıb qalıb. Çox sağ olun, inşallah görüşərik. Sağ olun. Sağ olun. Sağ ol, qızım. Bağışlayın. Bir daha bağışlayın. Bilmədən oldu. Eyb yoxdur, olan şeydi. Görürsünüz də, hamının başına belə şey gələ bilər. Sağ olun. Sağ olun. Şirin xala, bir dənə də mənə çay ver də. Bu saat. Deyirəm, xəsiyyətin dəyişmədi də sən. Nə? Xanlara qarşı daha mədəni rəftarından danışıram. Akif, mən ağıl vermə. Öz də bu cür gözəl müəlliməyə qarşı. Şirin xala, çox sağ ol, çox dadlıydı. Buyurun, nuş olsun. Əllər və sağlıq. Sağ olun. Cəfər. Ay, Cəfər. Ha. Hər şeyə boş kimi yanaşma da. Yəni, ikimiz də qəbul edək ki, çox gözəl xanımdır. Nədir? Əbəlkə qismətindir. Yaxşısı budur, biz işimizə məşğul olaq. İşlə işlə məşğul olurlar da. Ev şəxsi həyat üçündür. Özdə, Şirin xala da deyir ki, mələklə dil tapıb. Onlar mənim şəxsi həyatım qaydasındadır. Hələ sən evdən uşaq sahib ol, onda biləcəksən nə deyirəm. Belə baxanda düz deyirsən. Bax da, Cəfər. Əlbək hələ doğrudan mənim qismətimdir. Sahibi heç gedək. Avtomobil sahəsindəki inkişaf amortizatorları da öz müsbət təsirini göstərir və daha konfort amortizator növləri istifadəyə verilmişdir. Standart olaraq amortizator yağla, amortizator maddəsində işləyən və ya da qazla işləyən qurum ayrılır. Müasir avtomobillərdə isə amortizator elektrik... Yusuf, yeməyi niyə sonra oynayarsın? Niyə keyfin yoxdur? Sərkinə görə? Ana, mən daha məktəbə getmək istəmirəm. O nə sözdür, Yusuf? Niyə getmək istəmirsin? Maşın ustası olmaq istəyirəm. Gedim yanında köməkçi kimi dayanım. Həm pul qazanım, həm də sənət öyrənim. Oxuyarsan, sonra nə işləmək istəyərsən, gedib işləyərsən.
istəmirəm borcumuz olsun. İkimiz də bir yerdə işləsək borcumuzu tez ödəyərik. Xalı balam. Sən yeməyi niyə görüm kimdir? Gelmişsiniz. Sağ olun. Geç içeri, geç. Ne dayanmışsın? Sen de geç içeri. Yusuf, Görkem gelip. Nana. Can nene. Nene kurban olsun senin boyuva can. Necə sən ki, bala? Var. Get otur. Yeməyin üstündən durmazlar. Get, get yeməyi bir. Ana, siz də əyləşin, mən gəlirəm. Nənəgilə söhbət edir. Sən niyə ayaq üstə durmusan? Sən də otur. İki bala, dərslərin necə gedir? Yaxşıdır. Ama daha məktəbə getməyəcəm. Niyə? Borcumuza görə. Əgər borcumuzu ödəməsək, evimizi əlimizdən alacaqlar.